Allah kismet eləsin. Gedək öz yerlərimizdə bu gözəllikləri görək. Bizim yerlər buradan da gözəldir. Buranın da gözəlliyi özə fəslində çox gözəl vaxtıdır. İnşallah Allah kismet eləyər gedərik bu il. Əlbəttə ki, bütün analar cəmi bir olan və Tanrı tək qudsal qəbul edilən böyük ananın qoynunda doğulub. Bəlkə də elə buna görədir ki, biz müqəddəs hesab etdiyimiz bu məhfumun uğrunda gözümüzü qırpmadan, heç nəyi, heç kimi düşünmədən canımızı qurban veririk. Bu məhfum kosmopolitlər üçün sıradan bir ölkə, bir şəhər, imperialistlər, işğalçılar üçün isə yeni ərazilərdir. Sevdalılar və əsil oğullar üçünsə vətəndir. Bəli, vətən böyük anadır. Bizim böyük anamız Azərbaycan kimi. İllər, əsrlər boyu sinəsi az hərbə meydan olmadı. Heç də az gənclər cümlə qan töküb can vermədi bu məmləkət gülüstan olsun deyə. Hələ köhnə yarası qaysaqlanmamış, daha neçə faciənin açdığı yeni yaraları daşıdı doğma qoynunda. Neçə igidlərin əbədi beşiyinə çevrildi, uca, məhsud və hür olsun deyə. Uğrunda atılan hər qurşunu, hər qurşundan yaralanan igidin tökülən qanı ilə torpaqdan çevrilib, vətən oldu Azərbaycan. Zaman zaman xəritəsi və adı dəyişdirildi. Ərazi olaraq parçalandı. Amma bunu edən bədnam qüvvələr ona olan sevgini parçalaya bilmədi. Hər gün yeni canlar fəda edən igidlər, sərkərdələr yetişdi bu məmləkətdə. Daha doğrusu onları bu məmləkətin, yəni böyük ananın qoynunda doğulan analar dünyaya gətirib püxtələşdirdi. Həmin igidlərin birindən, Müşfiqdən danışacağıq. Müşfiq Qabiloğlu Abbasov 1970-ci il aprel ayının 16-sında Ağdam rayonunun Abdal kəndində doğulub. Doğma kəndində orta məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb. Təpədən dırnağa dək silahlanan erməni quldur dəstələrinin Azərbaycan torpaqlarına təcavüzü başladığı andan İlk silaha sarılan vətən oğullarından biri olur. O, kiçik qardaşı Xəqani ilə birlikdə böyük qardaşı Musa Abbasovun yaratdığı özünü müdafiə dəstəsinə qoşulur. Körpə yaşlarında atalarını itirən hər üç qardaş silaha sarılıb vətənin müdafiəsinə qalxır. Müşfiqlə Musa könüllü idi. Xəqani Azərbaycanın birinci prezidenti idi. O, yəni soldat idi. Demək olar ki, Avdal kəndində birinci dəfə milli ordu qurulanda, yarananda Musa təşkil eləyib onu, böyük oğlum. Ondan sonra Müşfiq. Üçü də bir yerdə. Həmçinin bir, ardasa bir 40 nəfər də özlərinin yoldaşları, taycuşları, dostları topalanmışdı uşaqların başına. Orada döyüş aparırdılar. Onlar o qədər ürəklə döyüşürdülər ki, onlar inan ki, cəmaat qaçanda, ailəsini çıxardanda onlar bizə baxmadılar. Anıya bacım, şəxsən mənə dedi ki, nə tər çıxa bilirsən, çıx. Bir dəfə apardı Bakıya, qoydu, dayana bilmədim orada. Qayıtdım, gəldim yanlarına. Ona görə Müşfiq dedi ki, ta səni heç aparmayacaq. Buradan belə özündə qayırsan, qayır. Mən ki, səni aparıram, qoyuram, qayıdıb gəlirsən. Onlar yəni deməyəm odur ki, o döyüşü buraxıb, o gedən qırğını, qiyamatı buraxıb, bizi o qədər fikirləşmirdi. Bilirdi ki, mən haradasa özüm yan-yon eləyəcəm də evi, uşağı. O döyüş tamam ta
gəlib Şuşada alınandan sonra ki, özüm hələ də orduydum. Mən bunları buraxıb getmirdim. Onda mən bunlara bir söz demişəm. O məni həm belə vaxtı pis oluram ki, niyə dedim. Bəlkə də getməyə könülləri vardı. Həm də deyirəm, yox, düz demişəm. Cəmaat hamı çıxanda yığdım başıma, dedim uşaqlar. Hər kəs vətəni, torpağı, bax bizim bu kəndi. Bu vəziyyətdə qoyub getsə, mən öz uşaqlarımı nəzərdə tuturam. Mən südümü ona halal eləməyəcəm. Ordular yarandı, nizami ordular yarandı. Böyük qardaşımız Musa kəşfiyyatı yaratdı, yəni bir qadın həkimində. Komandirimiz Musa idi. Sonra da Musa yaralandı, müşrik keçdi onun yerinə. Mən Azərbaycanın ilk prizivi olmuşam, ilk priziv kimi getmişəm. Ondan sonra deyilə, qayıtmışam yenə öz kəndimizə, orada həmin kəşfiyyat bölüyünə yazılmışam. Üçümüz də bəli, bir bölükdə iştirak eləmişik. Daimi bütün əməliyyatlara da, heç olmasa üçümüzdən birimiz bütün əməliyyatlarda olmuşuq. Yəni bizim keçirdiyimiz əməliyyatların hamısında bizim ailədən kimsə olubdur. O pis deyəndə, yəni belə apasın yerlərə də daimi özümüzdən seçilibdir. Ki, yəni, biri nağdı bizdən getməlidir. Ermənistan zonasına ilk matəm elan elətdirən Müşfiq olubdur. Necə olubdur? Dahraz-Harov yolu arasında erməni uazının qabağına çıxıb, PK ilə uazı güllələmiş və həmən uaz maşınında 4 nəfər gəbərmişdi. Həmən gəbərənlərdən bir dənəsi ermənilərin deputatı olmuşdu. Ondan sonra bir də bir neçə rütbəli zabitlər olmuşdu. Şubada o diktariyot, plamiyot var idi, onu hər adam görmür, o qabaqçı köhnə döyüksürə görür, onu işlədən Müşfiq idi. Müşfiq o vaxt həm müdafiə şahinlərində də kəşfiyyat deyildi, çox kəşfiyyat əməliyyatları keçirib, çox arxada kəşfiyyat işləri görüb, Müşfiq keçirdi, əməliyyatı hər adam, hər döyüksü keçirmirdi. Hamısından da qalib çıxıb. Ermənilər o postu almaq istədiyi bir momentdə biz köməyə çıxdıq ora, Müşfiq bir yerdə çıxdıq Müşfiqünə. Artıq daha erməniləri oradan aralaşdırıb, sakitçilik yaranıb, qayıdıb yenirdik. Xeylah yolu idi, dağın belindən düz yenirdik aşağı. Bir Tahir adında olan, Allah rəhmət eləsin, o da dünyasını dəyişib. Dedi ki, Müşfiq adama güllə dəyən nərətər olur, dedi ki, bilmirəm. Dedi, sonra dedi ki, qoy aşağı düşəndə deyərəm. Yendik biz, qərargah vardı. Qərargaha çatanda ayağını çıxartdı zadın. Sapaş zadını çıxartdı, patinkanı çıxartdı, onda gördü patinkanı çıxıb, şey qanlı. Sən demə güllə gəlib, həmən momentdə güllə dəymiş, soğumuş vəziyyətdə elə olmuşdu. Polyanı özü götürdü tulladı əli ilə, yəni elə bir vəziyyətdə. Amma yaralanmışdı. Biz müsibət çəkdik, onu yod tapıb, onu sarıyana qədər ona qoymurdu, onu sarmağa. Dedi, burada nə var ki? Hətta ki, əməli başdı, dəlmişdi. O pöllə girmişdi. Yəni, o boyda yolu heç kimə heç zat deməmiş, yenilik gəldik. Bir ən maraqlı bir dağ oldu ki, yəni, haradasa bir kilometr yarım dağdan yenilik. O bildirmədi ki, mənim ağıma güllə dəydi. Müşfiq mənim gözümün qabağında böyüyüb. Mən ondan yaşca böyük olmuşam. Müşfiq uşaqlıqdan mərd idi. Uşaqlıqdan mərd idi. Bütün uşaqların içində o seçilirdi. Onu istər istəməz onun uşaq vaxtıyla hamı bilirdi ki, heç onda hələ müharibənin izi tozu yox idi. Hamı bilirdi ki, bu böyüyəndə nəysə çox qeyri-adi bir evlad olacaqdı. Elə də oldu. Müşfiqin o məhdliyin hamı bilir indiki məhdliyin. Amma o vaxtçılarda əvvəldən axıra qədər Müşfiq nə qədər yaşayıbsa, onun mədəniyyəti, mərfəti, kişiliyi, qeyrəti, vətənpərvərliyi mən ikinci bir adamda görməmişəm. Elə bir insanı Allah bəlkə tarixdə nə bilim bir dəfə yaradar, iki dəfə yaradar, üç dəfə yaradar, amma bunu hələlik
bizim kətdə, bizim eldə, obada mən gördüyüm uşaqların hamısı mərddir. Amma onun ən mərdi müşfiqidir. Birinci Qarabağ müharibəsində Azərbaycanın ərazi bütövlüyünün müdafiəsi uğrunda keçirilən bir çox döyüş əməliyyatlarında fəal iştirak edən Müşfiq, güllə yarası almağına baxmayaraq səngəri tərk etmir. Necə deyərlər, son ana qədər vətəni müdafiə edir. Lakin təəssüf hissi ilə qeyd etməliyik ki, himayədarları tərəfindən dövrünün müasir silah və döyüş texnikaları ilə təmin edilən işğalçı erməni ordusu, Müşfiq Abbasovun doğulduğu rayonu da işğal etməyi bacarır. Ağdamın işğal edilməsi minlərlə ağdamlı kimi Müşfiqin də taleyinə köçkünlük həyatı yazır. O, ailə üzvləri ilə birlikdə Mingəçevir şəhərində məskunlaşır. Bunu demək nə qədər çətin olsa da, qəhrəmanımız köçkünlük həyatının ilk illərini sözü gedən şəhərdə yaşayır. Elə həmin illərdə də ailə qurur. Onun bu izdivacdan İntiqam, Şamil və Əli adlı üç oğlu dünyaya gəlir. Sonralar Bakı şəhərinə köçən Müşfiq Abbasov, ömrünün bir hissəsini övladlarını vətənpərvər ruhda böyütməyə həsr edir. Çünki o adı kimi əmin idi ki, gələcəkdə baş tutacaq müharibə düşməndən qisas almaqla yanaşı, xalqı, gənc nəsli tarixi zəfərə aparacaq. Müşfiq həm də əmin idi ki, onun və övladlarının da danılmaz payı olacaq. Oğlum, mən atamı belə tanıyandan ancaq evdə bizdə döyüş, müharibə, yəni bu bizim bir borcumuz deyə öyrədib biz atam. Yəni vətəni, torpağı sevmək, vətən, torpaq ailədən də üstün tutulmalı olduğunu öyrədib bizə. Yəni bizim evdə müharibə söhbəti qutarmırdı. Lap istər dostları gəlsin, yaxşım boş olanda nə öz müharibə yoldaşları ilə, yaxın dostları ilə danışıqanca müharibədən gedib. Ovçuluğa çox meyilli qardaşdır. Ova getməyin də səbəbi ov vurmaq yox, düzün deyim, yəni müharibəyə hazırlaşmaq. Yəni müharibə üçün silah atmaq qabiliyyətini itirməsin deyirdi. Müşfiq tarixi bir şəxsiyyətidir. Ancaq 30 il müddətində danışıqlar ancaq Qarabağı necə almaq olar danışığı olubdur. Bir dəqiqə Qarabağsız danışılan yerdə oturmayan bir şəxsiyyət idi. Yəni istəyərdi ki, toya da gedəndə Qarabağdan danışılsın ki, yaddan çıxmasın. Nə bilim, məclisin hüzurə gedəndə molluya deyirdi ki, xahiş edirəm Qarabağdan danış, şəhidlərimizdən danış. Yəni qoy unudulmasın. Biz bilməliyik ki, bizim o boyda dərdimiz var, yaramız var, acımız var. Yəni bunu unutturmaq olmaz. Yəni hər tərəfli vətənə bağlı bir insan idi. Müşfiqi mən ilk görəndə bizim milli qəhrəmanımız, həm də bizim güləş müəllimimiz Əliyar Əliyevi mən xatırlayırdım həmişə. Çünki bütün onun hərəkətləri, bütün fiziki göstəriciləri ilə bütünlükdə Əliyar müəllimə oxşuyurdu. Rəhmətli çox şən adamı idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox şən adam idi, həmişə zarafatlar eləyirdi, amma zarafatlarında da xüsusi bir ağırlıqlar olurdu, xüsusi bir çəki olurdu. Həmişə fərqlənirdi digər insanlardan. Liderlik xüsusiyyəti var idi. Sonra mən onun övladlarını da tanıdım və gördüm ki, doğrudan da gözəl dost olmaqla bərabər, gözəl insan olmaqla bərabər həm də gözəl ailə başçısıdır. İndi bu ikinci Qarabağ müharibəsində də, birincisində böyük qardaşımızı itirdik. Yəni o yaralandı, ondan sonra da öyle, o əmin yarı ilə rəhmətə getdi. İkinci Qarabağ müharibəsi başlamazdan 3-4 gün qabaq Müşfiq gəldi. Dur gedək, düzdür o vaxtı cavanıdıq, dur, gedək bir özümüzü sınıyaq. Dedim gedək, durduq getdik Goranboy ərazisinə. Goranboy ərazisində 3-4 gün meşələrdə qaldıq, iki oğlu Şamillə intiqamı da götürüb gəlmişdi. Getdik meşələrdə qaldıq, meşələrdən biraz sürünmək, biraz yürümək, yəni belə götürəndə yenə deyim, yəni biz o yaxşımız deyil ki, cavanlarla ayaqlaşaq, amma məcburuduq. Ona görə də getdik biraz təlimlərə. Oradan da qayıtdıq, gəldik, yenə də elə dəstə yarandı, bu müharibə başladı, dəstə yarandı, Müşfiq. Müşfiq o dəstəyə gəlməklə, yəni ilk günlərlə Müşfiq başladı demək olar ki, elə dəstənin. Gəlməklə də bütün köhnə döyüşçülər kim eşitdi,
Demek ki, Şuqordasa gedirik. Şuqordasa gedirik. Bu ünvanla 47 nəfər toplaşdı 3-4 gün ərzində. Köhnə döyüşçülərdən 47 nəfər toplaşdı. Yəni o 47 nəfərin içində yenə də ən o keçmiş döyüşdə olduğumuz vaxt kimi ən o apasını yerə məni göndərdi ki, ora sən get. Sağ ərkim çatır, ora sən get. Şuqu mən 2-ci Qarabağ müharibəsi başlayanda 27 sentyabr tezdən o yuxarıda Paşabəyli deyilən yerdə qurum meşə deyirlər. Mən məlumatı bildim, mən getdim ora ki, Müşfiq orada oradadır tezdən Alaqaranlıqda 27 sentyabr və yanında bir neçə nəfər köhnə döyüşçülərdən var. Adlarım çəkə də bilərəm, çəkmə də bilərəm. Vahiddir, Xanidir, Habildir, Erşəndir. Sonra vardı, bir neçə nəfər vardı. Birinci 27 sentyabr döyüş başlayan kimi Müşfiq Bakıdan buradaydı. Deməli, Abbasov Müşfiq dostum Erşənlə, sonra oğlanlarla bir gəldilər. Yəni bizim evdə qalası oldular. Həmən gündən elə bil ki, ev elədik kazarmada belə. Müşfiq oğlu bizdə ağsaqqaldı. Bütün o işlər hamısı orada görülürdü. Müşfiqin adını eşidən Bakıda olan kəsçilər də hər gün zəng gəlirdi. Yəni biz kəsçilərə ki, Müşfiq orada olur, gəlir də. Yəni Müşfiq deyirdi ki, qoy biz əmrə düşək sonra da hamınızı sakitləşdirirdi. Da özü də zarafatından qalmadı. Heç vaxt qəti o nə bilim döyüşdən gələndə, yəni postdan gələndə o nə isə qaşqabaqlı zadı belə bir şey Müşfiqdə hiss eləmədi. Zarafatlarından qalmazdı. Hamını yaxşı güldürürdü. Biz Abbasov Müşfiqlə keçmiş 91, 92, 94-cü illər müharibəsində də bir yerdə olmuşuq. Onda da eyni peşənin, eyni yolun iştirakçısı olmuşuq. Əlavə olaraq 44 günlük müharibənin də bir yerdə cəmləşməsində, bir kollektiv toplanmasında, bir kömək qüvvə deyilən belə bir qüvvə toplanmasında da bir yerdə olmuşuq. İlk günlər idi, müharibənin başladığı ilk günlər idi. Mən bizim dostumuz, qardaşımız olan Habil qardaşın evində cəmləşmişdik. Mən Müşfiq qardaş da oradaydı. Söhbət eləyirdik. Müşfiqə bir zəng gəldi. Zəng Müşfiqə vayinkomatdan idi gərək ki, gələn ki, evladların da gəlib döyüşə. Yaxınlarının qeyd etdiyi kimi, Müşfiq bütün həyatını Qarabağa həsr edir. Elə övladlarını da bu ruhda böyüdüb. Necə deyərlər, tam bir döyüşçü kimi yetişdirir. Günlər keçdikcə isə cəbhədə vəziyyət daha da gərginləşir. İşğalçı ordu qoşunlarının qarşı durma xətti ilə bərabər dövlət sərhədlərində də atıcı silahlarla yanaşı artilleriya və xüsusilə ağır artilleriya qurğularından istifadə etməklə təxribatlar törətməyə başlayır. Dövlət sərhəddinin Tovuz rayonu sahəsində döyüşlər başlayanda Müşfiq Abbasovun övladları Şamil və İntiqam evdən qaçaraq döyüşlərə qatılmaq üçün səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Ağdam rayon şöbəsinə gəlirlər. Lakin zərurət olmadığı üçün onların bu müraciəti nəticəsiz qalır. Bundan məyus olan Abbasov qardaşları Bakıya, atalarının yanına qayıdır. Müşfiq Abbasov övladlarına bir söz deyir. Narahat olmayın. Döyüş başlayanda bir yerdə gedəcəyik. Bəs döyüş nə zaman başlayacaq sualına isə əlini övladlarının çiyninə qoyub gülərək mən ha vaxt forma geyinsəm, onda bilin ki, müharibə başladı. Elə də olur. Sonu şanlı Azərbaycanın müzəffər ordusunun zəfəri ilə bitən vətən müharibəsi başlayır. Hərbi forma geyinən Müşfiq Azərbaycanın haqq savaşına iki oğlu və qardaşı Xəqani ilə qatılır. Veteran avanı. İnşallah az dalda. Dağdağın yetişib ha. Dağdağın yetişib. Dağdağın yetişib.
boş kalmasa yakışıdır. Kalmaz inşallah. Ham yatmıştı, atam oturmuştu navesinin altında. Atamın dostu idi. Dirəndim ki, mən də aparda, mən də istəyirəm sizinlə keçid olum. Dedi ki, ikinci səfər aparaşam. Qoy birinci səfər gedək görək nədir, ikinci səfər gedərik. Mən bunlara azıq elədim. Oturdum atam maşınına, getdim bankomata. Yəni ondan sonra getməmişdim bizim müharibə gəlindən sonra. Dedim ki, atamla bir yerdəyik, yerimizə silah olacaqdır. Bankomat aparmırdı, getdim qardaşımla ora. Girdim içəri, dedim ki, mən burada, buradan gedən deyiləm də. Ya məni aparım, ya da burada da yatacam. Yəni bu içində, çölə də çıxan deyil. Aralarında danışdılar ki, nə tələyək. Bu çağırışçı deyil də, çağırılmıyor belə. Amma elə bir adım, mənə SMS gəlmişdi belə, zəng eləmişdilər hətta. Dedilər, onda ikimizdən birimizi aparaq. Kimin vayni belə üstündədirsə onu aparıram. Belə mənim üstündə idi. Qardaşım necə tələsi çıxmışsa vayni biletini götürməmişdi. Elə tez çıxartdım, verdim, yazdılar. Bir sutqada qaldım orada. Ki səhər aparacaqlar da. Məni bankomatın işçiləri burada yatırdılar, yer verdilər, yatdım. Səhər tezdən durdum, getdim. Getdim deyəndə səhər tezdən durdum, atam elə bilirdi ki, mən daim gedirəm də. Dedi, haradasan? Dedim ki, bankomatda səhər tezdən gedirəm. Demədim atama. Dedi ki, gözlə, gəlirəm. Gəldilər, elə o məşhur şəkildə orada çəkilir bankomatın ağzında. Cəbhənin Ağdam istiqamətində baş tutan gərgin döyüşlərdən qayıdan Müşfiq Abbasov, oğlu intiqamı yola salmaq üçün onun yanına gəlir. İgid döyüşçü cəbhənin tərtər Goranboy istiqamətinə yollanan oğluna özü də bilmədən son nəsihətini verir. Sən şəhid və qazi olan heç bir vətən övladından artıq deyilsən. Heç nədən qorxma və son dərəcə diqqətli ol. Qarşıda bizi şərəfli günlər gözləyir deyib, oğlunu yola salır. İntiqamın dediyi kimi, elə o məşhur və sonuncu foto da həmin gün çəkilir. Bu o qədər ürəklə, bu o qədər belə elə bir ki, sevinə-sevinə gedirdi müharibəyə, bir Toyazada gedən elə sevinmirdi. Mən sizi inandırım, bax bu sözü mən hər axşam yerimin içində özüm-özümə sual verirəm. Bəs sənin ürəyində bir yara vardır. Bir də niyə baxdım bunlar? Ondan sonra bir də özümü yenə də anlayıram ki, bu nə sözdür mən deyirəm. Onsuz da mən onu desəm də o qayıtmayacaqdı. Nəinki o, nəinki bu, nəinki Şamil. Onlar gəlmişdilər, danışdı məndən, soruşdum nə qarısınız, nə inirsiniz, dedi ki, dördümüzdə durmuşuq burada, belə də məzəli bir oğlanıdır. Dördümüzdə durmuşuq burada. Dedim, əbarı o xəqanını qoymadı, gedə, heç olmasa bə. Dedim, amma Allah haqqı mən də deyirəm, nə qədər eləyirəm xəqan deyir ki, sən harada, mən də orada. Sən öləsən öləcəm, qalasən qalacaq. Qayıtmır. Dönüş qamətlə Digər oğlu Şamil, qardaşı Xəqani və özü Ağdam cəhfəsində, intiqam isə Goranboy istiqamətində aparılan hərbi əməliyyatlarda iştirak edir. Əlavə olaraq 44 günlük müharibədə bir neçə işimiz oldu, bir neçə yaxşı işlərimiz oldu. Onların hamısında Müşfiq qardaşımız iştirak elədi. Bilus orada əsas adam kimi iştirak elədi ki, belə bəzilərimiz baxdıq ki, həqiqətən Müşfiq daha çox bacarıqlıdır. Əlavə də orada hansısa bir bölməyə getdikdə, hansısa bir posta getdikdə, orada kömək ehtiyac olan yerlərə hər kəsdən üstün olaraq daha çox can atırdı ki, getsin, köməkli eləsin. Və özü Ağdamda otura-otura, yəni elə olurdu ki, biz istirahat edirdik, axşam hansısa bir
əməliyyatda iştirak edib, gündüz istirahat edirdik. Bir də baxırdın ki, müşrik yoxdur. Səsi görən boydan gəlirdi. Ki oradadır, gedib orada görsün, orada nə kömək eləyə bilər. Və yaxud başqa bir nöqtədən səsi gəlirdi. Müşrik həmişə gəlib bu səngərdə, bu əsgərlərin yanına düşəndə sanki əsgərlər elə bilir, böyük bir ordu, müşrikin tək görəndə böyük bir ordu kimi yanlarında hiss edirdilər. Biz müşrik daimi onlarla təmasda olub, bax bu gördüyünüz səngərlərdə biz də onlarla bərabər. Hamısı o gənc gələnlərin hamısı könülləri idi. Bunların hamısı demirəm müşrikin adını eşidən gəlirdi ora ki, ta belə bir adam var da burada. Müşrik orada olanda elə bir ki bir dağdır. Yəni hamı elə yəni qürur dururdu, müşrikin arxalanırdı. Yəni müşrikdə mən hələ görmədim ki müşrik deyə ki, ay yox, bura mağara qorarım, getmirəm. Hər gündə postdan qalmırdı. Mən getmirdim. Evdə aynən var idi. Red qallarda gedirdim postdan. Amma müşrik elə bir ki hər gecə o postlarda o özdə müşrik rəhmətə gedən günü hesabını götürdü ki, bir rotanı xilas elədi, getdi. 6-sı axşam üstü idi. Bir dəfə zəng eləmişdi səhər. Belə belə hal-əhval elədi. Oradakı vəziyyəti soruşdu. Dedim ki, hələ ki buradayıq. Bir də zəng elədi axşam üstü. Elə bir ki ürəyinə dalmışdı elə bir. Hamı ilə danışmışdı altısı. Yəni öz yaxınları ilə. Evə yazmışdı, səs atmışdı evdəkilərə ki, nəsə olsa belə eləyin. Nə bilim ki, vəsə borcumuz var, onu ödəyin. Yəni belə də. Mən də yığdı. Dedi, sabah gələcəm. Heç onun üstünə çox gəlmədi. Aradasa vurulmamışdan, yəni düzdür, mən gec bildim, mənə gec edilər də. Amma belə vurulma vaxtından, mənimlə danışıq vaxtının arasında arasında 2-3 saat fərq edib olardı. Məsələn, oradan buradan danışdıq. Mən də həmin vaxtı bizi, bir kapitan var idi. Köhnə 052-nin də əsən döyüşçüsü idi. Bir qolu yox idi. O bizi seçmişdi. Atam da 1-ci Qarabağ müharibəsində batalyon komandiri var idi, Nadir. Kürt Nadir deyirdi. Nadir əmin oğul da oradaydı. Biz elə bir yoxluyurdular ki, kim kəşfiyyata yarayır. Mən oradan tərifləmişdi atama. Həmin poligondan qayıdandan sonra da mənlə əlaqə saxladı ki. Dedi, bəs Nadir əmin oğlu deyir ki, belə də yaxşıdır, çox yaxşıdır, neysə, içim rahatdır səndən. Belə bunu dedi, sonra dedi, möhkəm ol. Mən həmin gecə Mingəçevirdə qızım evində idim. O Mingəçevirə atdılar. Mərmi gəldi, düşdü ora. Onda cəmaat tam pərən-pərən düşdü. Da kimin harada uzaqda bir yeri vardısa ora qaçmağa məcbur oldular. Bizim də Oğuzda tanış vardı. Durduq, getdi ora. Saat 8-də, lap axşamda, axşam saat 8-də çörək yeyirdik. Müşrik zəng elədi. Mama, nə var, nə yox? Bəlkə 3 saatdan bir zəng eləyirdi. Mama, nə var, nə yox? Mama, nə var, nə yox? Deyirdim ki, ayrı söz əzbərləməm sən, zarafat eləyirdim. Deyirdi ki, apsad ayrı söz nədir ki, nə var, nə yoxdur da. Yenə deyirdi, nə var, nə yox? Dedim, sağlıq. Haradasınız, mama? Dedim, Oğuz'a getmişik. Büyük, al mama, Oğuz'da nə işin var? Ora nəyə getmişsin? Dedi, mənə bir Mingəçevirə atdılar, daha yaxın yer elə buranı bildilər. Nəysə, Nailə dedi, gedək ora. Gəldik bura. Saat 8-də mənlə danışıb, 9-da da vurulub. 9-da vurulub. Saat 3 idi. Də gördüm ki, bu yeznəmdir, orada duran oğlan. Getdiyimiz evin qapısı açıldı. Açılıb, girib hələ heç mən bilməmişim. Uşaqlar durğuzurlar bizi. Durdum az nə olub. O qız dedi ki,
mama Şakir gəlib bizə aparma. O dəqiqə elə bil ki, ürəyim qopdu düşdü. Axım, biri üçün yox, dördü var burada. Ay Allah, hansına nə oldu? Şakir, hansına nə oldu? Dedim belə. Dedi ki, işinə Müşfiq yaralanıb. Dedim, Müşfiq dünyasında yaralanmaz. Demən, denə ki, Müşfiq öldü. Başım belə saldı aşağı. O dəqiqə bildim ki, həqiqətən Müşfiq ölüb. Son şəhid olduğu gün belə bir variant yarandı. Deməli, biz elə bil ki, günüzlər dincəlirdik, bizə əmr gəldi ki, postun nömrəsi vallahi yadından çıxıb, elə bil ki, bu posta hücum var, kömək lazımdır. Getdik batalyona, batalyondan 12 nəfərdən ibarət qrup götdük. Vallahi orada səhv eləmirəmsə, komandir vızvodudur, komandir rot idi. Elə bil ki, oydu, elə bil ki, o uşaqları tanıyan da. Müşfiq idi, Rəhmətliyin oğlu Şamil idi, mən idim. Asif Məmmədov var, oydu. Yəni bir neçə nəfərdən, yəni tanımadığım uşaqlarında 12 nəfərdən ibarət bir qrupla irəli getdik biz. Getdik valdan səngərə giriş var idi. Həmən valda Müşfiq öz oğlu Şamilə dedi ki, sən Asifgilinlə burada gözləyəsən. Biz elə bil ki, o döyüş hansı ki gedən posta gedib postun nə tər vəziyyət olduğunu anlayıb, sonra sizə deyəcək, siz gələsiniz bizimlə elə bil ki, birlikdə girəcəyik posta. Beləcə dediyi kimi də elədik, yəni 3 nəfər Müşfiq, mən, bir də Sadiq, komandir Zot Sadiq. İrəliləməyə başladıq, orada bizim əskərlər konserva qabından səs eləməsi üçün bir qurğu düzəltmişdilər. Biz ona təxminən bir 3 metr qalmış bizim əskərlərin yaralı halda kömək edin, yaralanmışam, nə bilim, belə səsləri gəlirdi. Yaralılar yoxdur. Yox, Müşfiq yoxdur. Nə qədər qövvə ilə hücum eləyirdilər? Bilmem. Onlar yenə hücum eləyəcək. Ayıq-sayıq olmaq lazımdır. Ey, hazırsınız? Hazır, hazır. Əla, bu asımda ehtiyatlı olun yaxşı. Açak çekmez uçadı bu. Aracın Agnanet Badrasi. Aracın Agnanet Badrasi. Komandir, sen de uşaklara de hazır olsun. Yürü! Her şeye hazır. Hals köç! Yürü! Gör utanasın ut. Kragi bahile. Menk sikselen koca utiyon. Kragi bahek! Kragi bahek! Araç. Hamı yaxşıdır. Sən dur! Sən dur! Döz! Sən dur! Sən dur! Döz! Biraz da döz! Sən dur! Sən dur! Tez!
etti. Komandir gelirler. Düşman bir grupa kadar paylaşım istikametinden ulaşmış. Tekrar edelim. Düşman bir grupa kadar paylaşım istikametinden ulaşmış. Yaralı da şehitlerimiz var. Tekrar edelim. Tercih olarak desteği gönderin. Kabul. Kömer ne oldu? Yaralarımız çoktu. Yeniden sanitar göndermenin. Ne yaparak düştü? Eşli sen! Yaralarımız çoktu. Yeniden sanitar göndermenin. Tez tatili! Müşfik Allah kaçsınlar Müşfik! Koy kaçsınlar. Komandir onlar kaçsınlar. Liçkabı! Gülüm! Sürmeyin. Götür, götür. Birimiz çıkın yukarı. Çık yukarı, çık. Ağlama. Çık. Çık götür. Götür. Şoko götür. Götür. Kes, yukarı çık. Biriniz yukarı çıkın. Ne yapın lan? Aparayı yığmınıza da. Özü toparsın. Ha, ne var? Çek. Çay. Sağ ol. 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 Sağ
Bağlandı. Azahid, Şamil yanında otur. Kardeş beni bağıştı. Beni koruyabilmedim abi. Müşfik Qabiloğlu Abbasov 5 oktyabr 2020-ci ildə Ağdam rayonunun Qərbənd kəndi istiqamətində gedən döyüşlər zamanı öz silahdaşları ilə birlikdə Ermənistan ordusunun xüsusi təyinatlı kəşfiyyat diversiya qruplarının basqın fəaliyyətini bir neçə dəfə məharətlə dəf etdikdən sonra qəhrəmancasına şəhid olur. O, Ağdam rayonu Quzanlı kənd qəbristanlığında qardaşı Musa Abbasovun yanında dəfn edilir. Ağdam rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidlik və şücayət nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 5 noyabr 2021-ci il tarixli sərəncamına əsasən Müşfiq Abbasov ölümündən sonra Ağdamın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilir. Tək Müşfiq Abbasov bütün bir xalqın timsalıydı. Yəni, Müşfiq Abbasovu tanıyan bir insan bütün Azərbaycan xalqına yüksək hörmətlə yanaşa bilərdi. Yəni, yalnız Müşfiq Abbasov da deyil bu. Əliyar Əliyevdir, Mübariz İbrahimovdur və adını çəkmədiyim digər bizim qəhrəmanlarımızdır. Şükür Allaha ki, Müşfiq Abbasov kimi, Mübariz İbrahimov kimi, Əliyar Əliyev kimi qəhrəmanlar bu xalqdan həmişə çıxıb və bundan sonra da çıxacaq, əminəm. Və mən onun övladları haqqında da deyə bilərəm ki, o özünün o vətən sevgisini, onu öz övladlarına da keçiribdir. Əslində çox çətindir. Amma ətrafın, məsə xalqın, sosial şəbəkələrdə indi yazılanları görürük, YouTube-da baxırıq, nə bilim, hansısa məclisə gedirsən, rəqraqdan tanıyırlar istərsəniz, adi paradın özündə. Qurur verici haldır. Adam, mən məsəl üçün fəxr edirəm ki, Müşfiq Abbasov kimi atam olur. Yenə də təsəlli tapıram, bəlkə əlbəz ki, təsəlli tapıram torpaqların alınması. Müşfiqlər, Musalar yoxdur, qeyri şəhidlər yoxdur, onların yetişmələri var, balaları var. Onlar gedib rahat ola bilər. Hər axşam saat 8-7 arası mən oturub orada piləkəndə ağlayıram. Elə biləm, bu saat darvaz açılacaqmış, fikirəcə içəri. Heç nə ilə təsəlli tapa bilmirəm. Heç nə ilə. Bax, o Xaqani balaca oğlumdur da, nə çalıramsa ona oynayır. Qəsdən elə bil onu incidirəm. Müşfiq istəyirəm. Çox şükür ki, qələbə oldu. Çox şükür. Yoxsa ki, mənim rəmpartiyardım. Yəni, bu döyüşdə qələbə ilə başa çatmasaydı, bəlkə də rəmpartiyardı. Bir dənə ona heyif ki, Müşfiq, bəlkə də həyatda öz balasından da, anasından da, hər bir şeydən üstün istədiyi vətəni gedib azad görmədi. Bir dənə ona heyif. Davam elə, davam elə! Davam elə, şimdi tanım! Haydi davam elə! Davam elə! Mən dayan deyənə qədər dayanmırsınız, davam eləyin!
Onun müqəddəs arzusu uzun illər düşmən tatlağında qalan vətən torpaqlarını azad etmək və bu yolda şəhid olmaq idi. İgid Müşfiq öz canını qurban verərək bu arzusuna çatdı. İndi Müşfiqin doğulduğu Abdal kəndinin füsünkar təbiətində müzəffər Azərbaycan ordusunun əsgərləri dolaşır. Kəndin başının üstündəki meşəli dağların hər yamacında üç rəngli, şanlı Azərbaycan bayrağı dalğalanır. Əslində elə bu idi, igid, qəhrəman, şəhid Müşfiqin müqəddəs arzuları. Artıq digər şəhidlər kimi onun da ruhu şaddı. Cənab Ali Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Başkomandan. Qarabağ Azərbaycandır. Hər bir Azərbaycan vətəndaşının arzuladığı sözlərlə yekunlaşdırmaq istəyirəm. Cəbrayıl bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçin bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Oh,